Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İqtisadiyyat Nazirliyi yanında antiyenizar və istihlak bazarına nəzarət dövlət xidməti ölkədə unun və çörəyin qiymətlərinə nəzarəti gücləndirib. Bu barədə qurumdan məlumat verilib. Bildirilib ki, bu ildən daxili bazarda sahibkarlıq subyektləri ithal edilən ərzaqlıq taxıldan istehsal olunan unun qiymətini dünya bazarında olan ərzaqlıq buğdanın mövcud qiymətinə uyğunlaşdırıb. Nəticədə un və ənənəvi çörəyin qiymətlərində dəyişikliyin baş verməsi müşahidə olunur. Bununla əlaqədar nəzarət tədbirləri daha da gücləndirilib. Bu istiqamətdə tədbirlər çərçivəsində taxıl ithalçıları, həmçinin un və çörək istehsalçıları ilə görüşlər təşkil edilərək vəziyyətdən sui-istifadə hallarının qətiyyən yol verilməzliyi barədə xəbərdarlıq edilib. Dövlət xidmətindən qeyd olunub ki, un və ənənəvi çörəyin qiymətində və çəkisində əsassız dəyişikliyin qarşısının alınması və keyfiyyət parametrlərinə nəzarətin həyata keçirilməsi məqsədi ilə istehlak bazarında mütəmadi monitorinq aparılır. Antiinhisar qanunvericiliyinə riayət olunmasına dair zəruri tədbirlər görülür. Monitorinq zamanı qanunvericiliyin pozulması halları aşkar olunduğu təqdirdə ciddi tədbirlər görüləcəyi deyə dövlət xidmətindən bildirilib. Fövqəladə Hallar Nazirliyi özünü Nazirliyin polkovnik rütbəli əməkdaşı kimi təqdim edərək Türkiyənin Marmaris Bələdiyyəsinin sədri Mehmet Oktay'la görüşən şəxslə bağlı məsələyə aydınlıq gətirib. Nazirliyin mətbuat xidmətinin rəisi Gülçin Mehdiyeva bildirib ki, həmin şəxs Nazirlikdə işləmir. Özünü Fövqəladə Hallar Nazirliyinin polkovniki kimi təqdim edərək Türkiyədə bələdiyyə sədri ilə görüşən şəxs bizim Nazirlikdə çalışmır deyə o qeyd edib. Xatırladaq ki, Türkiyənin Marmaris Bələdiyyəsinin sədri Mehmet Oktay sosial şəbəkədə paylaşımda bildirib ki, 2021-ci ilin avqust ayında Türkiyədə baş verən meşə yanğınları zamanı Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin polkovniki Rasim Əhməd rəhbərliyi etdiyi heyətlə Marmaris'ə gələrək təbii fəlakətlə mübarizə aparıb. Oktay həmin şəxslə yenidən görüşdüyünü yazıb. Bələdiyyə sədri özünü Nazirliyin polkovniki kimi təqdim edən şəxsə plaket təqdim edib və görüşdən çəkilən fotoları sosial şəbəkə səhifəsində paylaşıb. Bələdiyyə sədrinin paylaşımından sonra Türkiyə mətbuatı məsələ ilə bağlı araşdırma aparıb. Məlum olub ki, heç bir mənbədə Azərbaycan Fövqəladə Hallar Nazirliyində Rasim Əhməd adlı şəxsin işlədiyinə dair məlumat yoxdur. Astara rayonunda iki bacı qardaşlarına balta ilə xəsarət yetirib. Hadisə rayonun Təngərud kəndində qeydə alınıb. Belə ki, ruhi xəstə olduqları deyilən Nargilə və Nadirə Qəmbərova bacıları Rusiya Federasiyasının Dağıstan Respublikasından yenicə qayıdan qardaşları 1982-ci il təvəllüdlü İlkin Farizoğlu Qəmbərova balta ilə çoxsaylı bədən xəsarətləri yetiriblər. Məlumata görə, hadisədən bir neçə gün əvvəl qadınlar İlkin Qəmbərova məxsus ata evinin həyətində tikdirdiyi evin bir otağını yandırıblar. İlkin istintak tədbirləri nəticəsində Nargilə və Nadirə bacıları qardaşlarının onlara qarşı pis davranmasına görə belə bir hadisəni törətdiklərini bildiriblər. Yanğın hadisəsindən xəbər tutan Qəmbərov yanvarın 4-də Rusiyanın Dağıstan Respublikasından Astaraya qayıdıb və bacılarını polisə verəcəyini deyib. Gecə saatlarında isə bacılar qardaşı yatdığı zaman ona hücum edərək xəsarətlər yetiriblər. Xatırladaq ki, Nargilə və Nadirə bacılarının ruhi xəstə olduqları bildirilir. Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım stansiyasının əməliyyat işləri üzrə baş həkimin müavini Nuridə Fərzəliyeva təcili yardım avtomobillərinin gec çatması barədə səsləndirilən narazılıqlara münasibət bildirib. Fərzəliyeva deyib ki, paytaxt üzrə mövcud olan 139 briqada adi gündə 1700-1800 çağırışı gecikmədən normal şəkildə icra edə bilər. Çağırış yerinə çatmaq isə maksimum 40 dəqiqə çəkir. Onun sözlərinə görə bəzən hadisə yerinə təcili yardım avtomobilinin gec çatması barədə narazılıqlar səsləndirilir.
səsləndirilir. Nəzərə almaq lazımdır ki, çağırışlar çox olarsa gecikmələr qaçınılmazdır. Əgər çağırışların sayı adi gündəkindən çoxdursa, istər-istəməz gecikmə ola bilər. Çağırış çox olanda çeşidləmə yolu ilə icra etməyə çalışırıq deyə o qeyd edir. Baş həkimin müavini bildirib ki, qida zəhərlənmələri bayram günlərində elə də çox olmayıb. Bayram günlərində müntəzəm şəkildə məsul şəxslərdən növbəli qrafik qurulmuşdu. Sevindirici haldır ki, bayram günlərində fövqəladə hal baş vermədi deyə Nuridə Fəzləliyeva vurğulayıb. Qazaxıstanda baş verən aksiyada iştirakçılar Almatıda meriya binasından sonra şəhər prokurorluğunun binasında da yanğın törədib. Bundan əlavə prezident administrasiyasının binası da yandırılıb. Bu barədə Qazaxıstan mətbuatı məlumat yayıb. Prokurorluqla yanaşı hakim Nur Otan partiyasının da rayon filialının binası yandırılıb. Qeyd edək ki, Qazaxıstanda qaz tariflərinin bahalaşmasına qarşı başlayan aksiya hökumətin geri çəkilməsinə və qiymətləri endirməsinə baxmayaraq davam edir. Ermənistanın keçmiş müdafiə naziri Vaqar Şak Arutyunyan ölkənin Rusiyaya səfiri təyin olunub. Bu barədə Ermənistan prezidenti Armen Sarkisyan uyğun sərəncam imzalayıb. Qeyd edək ki, Vaqar Şak Arutyunyan 1999-2000-ci illərdə müdafiə naziri olub, sonra siyasətlə məşğul olub. 2002-ci ildə Ermənistanın keçmiş prezidenti Robert Köçəryan onu general-leytinant rütbəsindən məhrum edib. 2019-cu ildə Armen Sarkisyan onun rütbəsinin bərpa olunmasına dair sərəncam imzalayıb. 2020-ci ilin avqustunda Ermənistanın baş naziri Nikol Paşinyanın müşaviri təyin olunub. Vaqar Şak Arutyunyan 2020-ci il noyabrın 20-sindən 2021-ci il iyulun 20-sinə dək müdafiə naziri kimi çalışıb. Dövlət başçısı və bugündən etibarən Təhlükəsizlik Şurasının sədri olaraq qanunları pozanlara qarşı maksimal şəkildə sərt olacam. Bunu Qazaxıstan prezidenti Kasım Jomart Tokayev xalqa müraciətində söyləyib. Bu, dövlətimizin təhlükəsizliyi məsələsidir. Əminəm ki, xalq məni dəstəkləyəcək. Xalqın yanında olmaq mənim konstitusion borcumdur. Qazaxıstan tarixindəki bu qara zolağı birlikdə aşacaq. Gəlin bu məsələdən güclü çıxaq deyə o bildirib. Dövlət başçısı hüquq mühafizə orqanları əməkdaşları arasında itkilər olduğunu açıqlayıb. Yaxın zamanda Qazaxıstanın siyasi transformasiyası ilə bağlı təklif paketi ilə çıxış edəcəyəm deyə o vurğulayıb. Qeyd edək ki, Qazaxıstanın birinci prezidenti Elbası Nursultan Nazarbayev ölkənin Təhlükəsizlik Şurasının sədri vəzifəsindən kənarlaşdırılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 6-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 3-6, gündüz 8-11 dərəcə isti, Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 763 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü göstərilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.